Böyük Britaniyanın hərbi dəniz qüvvələrinin yenilənmiş HMS Vanguard nüvə sualtı qayığından buraxdığı Trident 2D5 ballistik raketinin sınaq uçuşu uğursuzluqla nəticələnib. Bu barədə yerli media məlumat yayıb. Bildirilib ki, raket buraxıldıqdan sonra dərhal kursundan çıxıb və göyərtəsində ölkənin müdafiə naziri Grant Shapps və Admiral Ben Kinin olduğu sualtı qayığın yaxınlığına düşüb. Krallığın müdafiə nazirliyi də faktı təsdiqləyib. Yerli kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə İnsident Amerika Birleşmiş Ştatlarının Florida ştatının sahillərində Atlantik Okeanında təlim missiyası zamanı baş verib. Sözü gedən raketin Braziliya və Qərbi Afrika arasında Atlantik Okeanının mərkəzində yerləşən hədəf nöqtəsini vurmaq üçün təxminən 6000 kilometr uçacağı güman edilirdi. Artıq uğursuz sınağın baş vermə şəraiti ilə bağlı araşdırmalara başlanılıb. Raketin hissələrinin sudan çıxarılması üçün axtarış əməliyyatına start verilib. Məlumat üçün bildirək ki, hadisədən əvvəl sözü gedən qayığın ekipajı sualtı qayığın uzun müddətli təmir işlərindən sonra sınaq üçün tam hazır olduğunu qeyd ediblər.